Dağlık Karabağ'da hiçbir referandum olmayacak. Biz bununla hiç vakit razılaşmayacağız. Biz danışıklar zamanı buna razılık vermedik ve indi arazinin büyük bir hissesini geri aldığımız bir vaxta bundan söhbət gedə bilməz. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 21-də Yaponiyanın Nikkei qəzetində müsahibəsində bildirib. Prezident deyib ki, öz müqəddəratını təyin etməyə gəldikdə ermənilər artıq öz müqəddəratlarını təyin ediblər. Onların müstəqil Ermənistan dövləti var. Təsəvvür edin, əgər ermənilər yaşadıqları hər yerdə öz müqəddəratlarını təyin etsələr nə baş verər? Dünyada neçə kiçik Ermənistan olar? Bu, əks təsir verən yanaşmadır. Öz müqəddəratını təyin etmə beynəlxalq hüququn mühüm amilidir. Lakin o, Azərbaycanın ərazi bütövlüyünü pozmamalıdır. Azərbaycan Prezidenti bildirib ki, öz müqəddəratını təyin etmənin müxtəlif növləri var. İcmaların müxtəlif növləri var. Məsələn, mədəni müxtariyyət ola bilər. Biz Avropanın inkişaf etmiş ölkələrində bu nümunələri görürük ki, insanların öz bələdiyyələrində, öz icmalarında müəyyən hüquqları var. Azərbaycanın istənilən yerində olduğu kimi. Əlbəttə, Azərbaycanda yaşayan ermənilərin də bu formada təmasları ola bilər. Lakin biz heç vaxt Azərbaycan ərazisində ikinci Ermənistan dövlətinin yaradılmasına icazə verməyəcəyik. Bundan söhbət gedə bilməz. Bir sözlə, referendum olmayacaq.